Botoks özü canlı bakteriyadır. Onu ancaq buzxanada, donmuş formada saxlaya bilərik. Göz qapağımız yumulur. 3 ay, 4 ay ərzində göz qapağı açılmır. Yəni heç bir ehtimalda onun müalicəsi yoxdur. Və bizim hüceyrəmiz hansı xəstəliklərin daşıyıcısıdırsa, yaranan hüceyrələr də onun daşıyıcısı olur. Şəhərdə çox prosedur olunur ki, adı başqadır, özü başqadır. Yəni bu işi tam olaraq öyrənməyən, bilməyən, tibbi savada olmayan gəlin qəbul edək ki, kosmetoloqlarımız az deyil. Qonağım var. Qonağım Aytaç xanımdır. Xoş gəldiniz. Xoş gəldik. Hər vaxtınız xeyir. Necəsiz? Yaxşı, şükür. Gözəlsiniz. Çox sağ olun. Təbii gözəllik görəndə insan sevinir. Amma kosmetoloqlar təbii gözəl olanda 2 qat sevinir. Yox, belə deyək də, təbii gözəlliyi qoruyan xüsusi bir amillər var. Mütləq ki, müəyyən bir xırda toxunuşda, yəni onu süniləşdirmədən öz təbiiliyini saxlayan bir prosedurlar var. Sizin üzünüzdə prosedur var, amma çox təbiidir. Çalışırıq. Yəni verilişdən qabaq oturduq, söhbət etdik, mən diqqətlə baxdım. Gördüm ki, çox qüsursuzdur üzünüz. Bu nəyə borclusunuz? Çox qeyri-adi bir sualdır. Bəli, bunu belə deyim də, sizə prosedur edirəm. Daima. Hansı prosedurlardır? Mövsümdən asılı olaraq dəyişilir. Məsələn, artıq indi payız başlayıb, da payızın artıq bitir artıq. Yəni payız başlayandan mən başladım mövsümi pilinglərə. Əvvəl mövsümi piling etdim, sonradan sırf piling etdim. Adı nədir olar mövsümi pilingi? Mövsümi pilinglər fərqli olur, amma adı elə mövsümi piling olaraq gedir. Sadəcə şirkətlərin, firmaların öz istehsalı olaraq fərqlənsə də hamısının adı mövsümi pilingdir. Ondan başqa var sarı pilinglərimiz. Məsələn, onun üstündən bir 10 gün sonra bir sarı piling də etdim. Qəşəng soyuldum. İstəsəməz dəri yenilənir, ölmüş hüceyrələr atır, yaydır, dəri quruyub, günəş şüaları. Keçmiş dərini atandan sonra yeni dəri gəlir. Yəni məsləhət görürsüz mütəmadi olaraq hanımlar istifadə etsin. Olmayan müddətdə, yəni payız, qış aylarında və çox quru dərisi olmayanlara çox məsləhət görürəm. Xanımlar, SPF-siz əsla. Əsla. Yox, o mütləq. O yaydır, qışdır, SPF mütləq olmalıdır. Xüsusilə də çilli, ləkəli dərilər üçün mütləqdir. Amma qalan prosedurlar da yəni edirəm. Gəlin botoksdan danışaq. Danışaq. Neçə yaşdan sonra edirsiniz və etmək lazımdır? Lazımdırmı? Qırışlar yaranandan. Mimik qırışlarda Fərdi yanaşmadır. Alında, əgər alnımızı qaldıranda artıq orada qırışlar yer salırsa vaxtıdır. Bəs siz niyə etmirsiniz botoks? Mən niyə etmirəm? Edirəm. Yəqin prosedurlar çox edirsiniz. Botoksu özüm gec-gec edirəm. Yəni məndə statistik qırışlar yoxdur alnımda. Mimik hərəkətlər yəqin çox etmirsiniz. Bir də məni biraz özümü çox narahat olmağını sevmirəm. Yəni xoşuma gəlir ki, qaşlarımı çata bilim. Ona görə etmirəm. Yəni qalan, məsələn, mən digər üzümün nahiyələri, məsələn, masseter botoks edirəm özümə. Ora haradır? Çeynəmə əzələlərinin düz üstünə masseter botoks edirəm. Həm çeynəmə əzələlərim yumşalır, həm də üzün alt 1/3 hissəsini daha incə göstərdiyi üçün. Yəni mən botoksdan qaçmıram. Botoks mənim üçün qorxulu bir şey deyil. Sadəcə alnımda çox istifadə eləmirəm. Amma bəzən fəsadları da olur. Bəlkə biraz fəsadlardan danışaq. Hansı ehtimal da olur? Bəlkə yanlış tətbiq olunduqda olur. Nə ilə bağlıdır? Çünki bəzən qaş qaldırmaq istəyəndə qaşı aşağı salır botoks. Bu nə ilə bağlıdır? Göz düzəltmək istəyəndə. Bəli. Mən onu düzəltmək istəyəndə gözü vurdu. Düşündüm, siz dediniz. Belə deyim də, botoks ilk öncə onun ən böyük fəsadı yarana bilər onun saxlama şəraitində. Botoks özü canlı bakteriyadır. Onu ancaq buzxanada, donmuş formada saxlaya bilərik. Yəni bugün bir butulka botoksu qoysaq bura 20 dəqiqədən sonra onu tullanmaqdan başqa heç bir yolu yoxdur. O dərəcədə. Bəli. Onun saxlama şəraiti mütləq olaraq düzgün olmalıdır. İkinci mərhələ artıq kosmetoloqun yanaşmağıdır. Üçüncü isə pasiyentin ona mütləq olaraq o qayda-qanuna riayət eləməlidir. Kosmetoloq əgər heç bir uğursuz bir nahiyəyə botoks vurmayıbsa, amma pasiyent gedib, yəni özü ptoz yarada bilər. Uğursuz nahiyə deyəndə nəyə nəzərdə tutursunuz? Uğursuz nahiyə deyəndə belə deyim də sizə.
Bizim üzümüzün əzələlərinin əksəriyyəti 90% depressordur. Yəni üzümüzü aşağı salır. Üzümüzdə yalnız 2 levatorumuz var ki, hansı ki üzümüzü, biri göz qapağımızı açıq saxlamağa bizə kömək eləyir, biri də ağız ətrafımızdakı əzələdir. Bu levator bizim göz üzərimizdəki göz qapağımızı açıq saxlayır. Biz ona botoksla təsir etsək, levator öz funksiyasını itirmiş olur. Yəni əzələ aktivliyini itirir və artıq göz qapağını açıq saxlaya bilmir və göz qapağı yumulur. Bu toz o haldır. Göz qapağımız yumulur. 3 ay, 4 ay ərzində göz qapağı açılmır. Yəni heç bir ehtimalda onun müalicəsi yoxdur. 3-4 ay gözləmək lazımdır. Ən güclü müalicə ilə 2 ay. Yəni ondan tez onu açmaq qeyri-mümkün bir şeydir. Çünki əzələ öz gücünü bərpa etməyinə vaxt tələb eləyir. Aydındır. Yəni əgər kosmetoloq həmin levatora zədələnməyibsə, ona bir müdaxilə botoks olunmayıbsa, Təsadüfən bilməyərək də müdaxilə etmək mümkündür. yox. Professional həkimdirsə, Professional kosmetoloqsa bu adam əzələ ilə işləyir. bilir. Bəs elə professionallıq ordadır ki, biz 2 barmaq deyil, 2 barmaq qoy, 3 santı qoy, o variantla deyil. Yəni əzələ tapılmağı ilə. Aydın. Yəni biz sizdən mimikləri istəyirik ki, mimik eləyin ki, görək levatorunuz harda bitir. Aydın. Onun bitmə nöqtəsinə onu botoks edirik ki, yəni heç bir fəsadınız yaranmaz. Amma onu ilə belə siz prosedurdan qalxıb gedib uzansaz və yaxud da ki başı aşağı saatlarla otursaz, samolyota, təyyarəyə minsəz, Neçə müddətdən sonra siz deyənləri etmək olar? 6 saat uzanmamalıyıq. Ancaq baş düz, yəni əzələlər üzü aşağı getməməlidir və arxaya da olmaz. Sadəcə düz formada qalmalıyıq. 48 saat təyyarə qətiyyən olmaz uçmağa. Yəni orada digər 14 gün ərzində antibiotik qəbuludur, vitamin kompleks qəbuludur. Yəni biz Bunlara fikir vermək lazım. Bunlar riayət olunmadıqda bu fəsadlar ola bilər o olsun. artıq pasientdən yaranır. Çünki əgər xəstə gəlirsə, xəstə demək olmaz. Pasientimiz gəlirsə, Pasient gəlirsə və siz həmin prosedurları tətbiq edirsinizsə, müəyyən protokollar var. Bunları riayət etmək lazımdır. Mən indi nəyə fikirləşirəm? Veriliş başlayanda mən sizə Aytaç xanım kimi təqdim etdim. Mən sizin işinizə bələdəm. bəli. Sizin necə mütəxəssis olduğunuzu mən bilirəm. Təşəkkür edirəm. Və bir anlıq düşündüm ki, Hamı bizi bilir. izləyən hər kəs bilir ki, Aytaç xanım öz işinin sahəsində mütəxəssisdir və böyük hərflərlə öz işini bilən insandır. Təşəkkür edirəm. Aytaç xanım həkim kosmetoloqdur. Bir daha xoş gəldiniz. Çox sağ olun. Artıq söhbət etdik, indi sizi təqdim etdim tamaşaçılarımıza. Yəqin ki, üzrlü hesab edərlər. Aytaç xanım, düzü mən botoks etməmişəm. Gedəm. Və bəzən aynaya baxanda deyirəm, ilahi artıq lazımdır. Bu qədər gözlərdən artıq bəsdir. Bəzən yuxudan duranda qırışlar az olur, bəzən çox olur. Yəni bəzən özümdən çox razı oluram, deyirəm hələ çox gəncəm. Bəzən də deyirəm vaxt getdi, artıq getmək lazımdır. Düzdür. Siz müəyyən kokteylləri, reabilitasiya, bəzi vitaminləri tətbiq etmisiniz və onun sayəsində üzüm Maşallah, siz gözəlsiniz, o öz yerində. Üzüm əlbəttə ki, üzümün belə deyim təravətini saxlayıram. Yalnız bəzi prosedurlar var ki, onlara sanki addım ata bilmirəm. Sanki qorxuram. Normal bir haldır. Qorxmağınız da düzgün olmayan, belə deyə, reklamdan qaynaqlanır. Yəni düzgün olmayan nəticələrdən. Donmuş baxışlar. Bəli. Məsələn, bugün botoksdur, istər botoks olsun, istər məsələn bəzi insanların yanında dodaq dolğusu deyəndə hamının gözünün qabağına bir böyük, qorxulu bir şey gəlir. Bəli. Onun təbliğatı düzgün deyil. Və ona görə də insanların şuur altında belə deyək, kiçicə bir travma kimi keçib gedib ki, yəni mən də botoks olunsam, mən də donacağam, bir hirsli üzüm olacaq, bir neçə ilə bundan öncə olan sınmış qaşlar, yəni ortadan üçkünc kimi sınma qaşlar, hirsli baxışlar, aqressiv baxış olacaq, amma elə deyil. Elə deyil. Deyil, əlbəttə ki, deyil. Ümumiyyətlə belə deyim də, Seylar xanım. 2024-2025-ci illərdə artıq 2 ildir və 2026-ya doğru gedirik.
hər şeyin daha təbiiləşməsini sevirik. Bu kosmetologiyada özünü hədsiz sürətlə göstərir. Əvvəlki çox süni iri dodaqlar, dolğulardan çox istifadə, donmuş botokslar birincisi dəbdə deyil, qətiyyən. Və ikincisi də ki, artıq başa düşmüşük ki, buna ehtiyac yox imiş. Kiçicik bir şeylərlə, kiçik toxunuşlarla gözəllik yaratmaq mümkündür, bəli. İstər-istəməz yerin cazibə qüvvəsi özünü göstərir. Əlbəttə. Üz başlayır aşağı düşməyə və onu yuxarı qaldırmaq üçün, köhnə vəziyyətini almaq üçün nə etmək lazımdır? Qravitasion toz. Yəni üzümüz, bədənimiz fərqi yoxdur. Bütün dəri əzələlərimiz bir müddət sonra yaşlandıqca biz onun da ən böyük səbəbi kollagen itirdiyimizə görə dərimiz üzü aşağı sallanmağa başlayır. Yəni bunu tibbdə təsdiq edilib ki, kollagen artıq 30-35 yaşdan sonra bədəndə sintez olunmur. Bunu daimi saxlamaq üçün ya biz kollageni qida rasionumuza qəbul etməliyik, yəni qida əlavəsi kimi olsun və yaxud qidaların tərkibində olsun. Bununla yanaşı dərimiz mütləq olaraq kollagen stimulyatorlarını, yəni bu kollagenin özü deyil. Yəni paraşok şəklində, toz şəklində, qida əlavəsi kimi bəli eləmək təsir edir. Təsir edir. Çünki bəzi həkimlər deyirlər ki, heç bir faydası yoxdur. Yox, faydası var. Kollagen qəbul etmək mütləq ki, lazımdır. Amma faydası yoxdur nəyin? Üzümüzə vurduğumuz kollagen kremlərinin. Heç bir effekti yoxdur. Heç bir effekti yoxdur. Dərin qatlara yəqin nüfuz etmir. Çünki kollagen fibrinlər tərəfindən sintez olunur. O da dərinin orta qatı dermadadır. Heç bir kremdə təəssüf olsun ki, ora çatmadığı üçün bizdə kollagen stimulyasiyası yaratmır. Ancaq inyeksiyalar, yəni iynə prosedurlar ki, sırf dermaya vurulur. O da vurulan dediyimiz həmin o kollagenlər birbaşa deyil, onlar stimulyatorlardır. Fibrinləri oyadır və fibrinlərimizin yadına salır ki, sən hələ kollagen sintez etməlisən. Neçə yaşdan sonra başlayır azalmağa kollagen? 30 yaşdan sonra. İfrazı 30 yaşdan sonra. Bəli. 30 yaşdan sonra kollagen ifrazı başlayır artıq yuxarı doğru getməyə. Deyirlər xanımın yaşını əli ilə və boğazı ilə bilmək mümkündür. Bu fikir doğrudur. Əli ilə deməzdim, boğazı ilə hardasa. Əli ilə niyə yox? Çünki əl daima işdə qadınları götürsək, məsələn, evdə iş görən xanımlar, əlcəksiz iş görən xanımlar, onların əllərində daha çox quruluq olur. O da sadəcə gündəlik məişət həyatından irəli gələn bir şeydir. Amma dekoltə bölgəsində bəli. Düzdür. Bəli. İlk dəri boşluqları, əksər vaxtlarda bizdə xanımlar üzə krem çəkirlər, boğaz olur. Boğaz bizdən deyil də. Boğaz həmişə kənarda qalır. Baxırsan üz çox gözəldir, amma boğazda artıq boş dəri. Bilirsiniz ən çox da necə olur? Çox xırda qırışlarla olan elə bir boşalmış bir dərilər. Turqur zəifləyir. Turqur zəifləyir. Əlbəttə ki, boşalmış olur da. Yəni ən çox yaşı o biruzə verir. O zaman bunun qarşısını almağın yolları kremlərlə yanaşı nədir? Ümumiyyətlə kremlərlə yanaşı mütləq olaraq ildə 2-3 dəfə prosedur etmək lazımdır. Bu da fərdi yanaşmadır. Nəyə görə? Hər dəriyə lazım olan bir prosedur var. Mən hamıya deyə bilmərəm ki, sən mütləq filan proseduru etməlisən. O deyil. Hərənin bir fərdi yanaşması var. Elələri var ki, bəli, biorevitalizantlardır. Ən çox quru dərilərdir. Ehtiyac duyulurlar ildə 3 dəfə mütləq olaraq istifadə eləməlidirlər. Yaş keçdikcə artıq kokteylər formasında. İynəni hamı sevmir axı. Məsəl üçün mən iynə prosedurları mənim üçün bir faciədir. İynə prosedurları mənim üçün, yəni söz tapa bilmirəm deyim, daha düzgün fikirlərimi ifadə edim, qorxulu bir kabusdur. Yəni o prosedurlar olmadan, iynə tətbiq olunmadan bəs cavan qalmaq mümkündür? Siz qalmısınız da cavan. Cavan qalmaq mümkündür. Burada genetik faktorlar mühüm rol oynayır. Amma o baxımı belə deyək, bizim inyeksiyadan aldığımız nəticəni biz kremdən ala bilərik? Yox. Baxımdan ala bilərik? Yox. Amma dediyiniz o iynə prosedurları var ki, onu mütəmadi olaraq etmək lazımdır ki,
üz tonusda qalsın, Həmişə hər eyni bir zaman formada eyni qalsın. saxlamaq üçün bəli. Mən misal üçün kremlərlə üzümü adətən saxlayıram. Bunun bir neçə etapı var. Sizə də demişdim hansılardan istifadə edirəm, hansı kremlərdir və mənə yetərlidir deyə düşünürdüm. Amma son vaxtlar görürəm ki, nə isə etmək lazımdır. O nə bilmirəm. Həmin o dediyim nə isə bilmirəm nədir. Amma istəmirəm o botoks olsun. Yox, botoks haqqında miflər bəlkə də aşırı dərəcədə olub. Bəlkə də botulotoksin sözünün ağır bir söz olduğuna görə toksik bir maddə sənin üzvə vurulur. Yəni daha doğrusu toksin bir maddə sənin üzvə vurulur. Sənə bədənindən ifraz olunmur. Bəlkə də onun bir yaratdığı mifdir, qorxudur. Bayaq mən sizə dediyim kimi. Və yaxud da təbii qocalmaq istəyən insanlar var ki, misal üçün mən təbii qocalmaq istəyirəm. Heç kim təbii qocalmaq istəmir. Əlbəttə istəmirəm. Mən də zarafat eləyirdim. Hamı gözəl qocalmaq istəyir. Amma bu niyə ulduzları? Biz onu elə arzu da eləyirik hamıya ki, gözəl qocalsın, qocalığı hamı yaşasın. Amma onu gözəl formada yaşaya bilərik axı. Bəzi dünya ulduzları var, hansı ki, yəni bir zamanlar dünyanın ən gözəl xanımlarından sayılırdı. Üzləri o qədər qırışdı, ondan danışım. İstəyirlər ki, 2 hissəyə sanki bölünür, hətta 3. Biri deyir, mən təbii qocalacağam qırışlarla. Digəri deyir ki, aşırı dərəcədə mən müdaxilə olunacaq üzümə. Həm də cərrahi müdaxilə. Üçüncü, kiçik toxunuşlar istəyir. Yəni, Hollywoodda son zamanlar bir həkim peyda olub, yəqin ki bilirsiniz. Hər kəsi möcüzəvi şəkildə gözəlləşdirir. Onun sirrini araşdırmadınız nədir? Yox, estetika belə deyək də müəyyən yaş var ki, o yaşdan sonra kosmetoloqlar gücsüzdür. Artıq yardım edə bilmir. Bəli. Məsəl üçün belə deyək, blefroplastik əməliyyatı gözədir. Üst göz qapaqlarının, yəni sallanması. O kosmetoloqun öhdəsindən gələcək bir iş deyil. Yaşdan asılı olmayaraq və üz dərisinin sallanmağı da müəyyən yaşdan sonra artıq onu kosmetoloq toparlaya bilməz. Və yaxud toparlasa da o səviyyədə olmayacaq. Yəni qarşındakı əgər 20 yaş cavanlaşmaq istəyirsə, artıq kosmetologiya burada gücsüzdür. Bu mütləq olaraq cərrahın işidir. Ona görə də ümumiyyətlə cərrahla kosmetoloqun işini bərabərləşdirmək olmaz. Yəni cərrahın edə biləcəyini təəssüf ki, bu gün kosmetoloqlar edə bilmir. Əfsuslar olsun. Əfsuslar olsun. Deməzdim, yox, məncə hərə öz işi ilə məşğul olanda daha gözəl olur. Cərrahi əməliyyat, narkoz, onlardan sonra reabilitasiya müddəti insan qorxulur biraz insanı. Qorxulu səslənir və nəticə də hər zaman gözləndiyi kimi olmur. Əlbəttə. Çünki hardasa dolğuları əritmək mümkündür. Hardasa botoksda fəsad yaranırsa bir neçə aydan sonra keçir. Bəli. Yalnız əməliyyatdan sonra yaranan fəsadlar əksər hallarda bərpa etmək mümkün olmur. Yəni növbəti dəfə əməliyyat olmalısa, onu da heç kəs sığorta vermir ona da. Deyir ki, artıq oldu qismət. Çünki kitabda belə yazılıb ki, həkim əgər müdaxilə olunursa cərrahi, həkimin də bir yanlışı olmasa da insandır, bədəndir, toxumadır, necə reaksiya verməsini həkim də belə bilmir, xəstə də bilmir. Ona görə həkim də özünü hardasa sığortalayır. Biraz sevindirici hal deyil. Və şəhərdə bir məşhur həkim var. Təbii ki, adım buradan demək olmaz. Düzgün də olmaz. Hər kəsin özünü o qədər tarım çəkir ki, o qədər qaşlar qalxır, üz dartılır və deyir ki, zamanla düzələr. 1 ildən 2 ildən sonra da üz o vəziyyətdə qalır. Bəlkə 5-10 ildən sonra düzələcək. O artıq aslı fərdi yanaşmadır. Aşırı dərəcədə üz dartılır. Aşırı dərəcədə. Yəni insan gəncləşmək istəyirsə, təbii gəncləşsin təbii ki. Hardasa qaşlar cüzi qalxsın, yanağı qalxsın, üz forması dəyişsin. Siz dediyiniz artıq kosmetoloji estetikadır. Amma artıq cərrahiyə müraciət elədiyi halda... Təbii vəziyyətdə də əməliyyat edən həkimlər var. Belə deyim də, Seyla xanım, o bütün dediyimiz üzgərmə əməliyyatları olur. Bir neçə ildən sonra üz əvvəlki vəziyyətinə qayıdır. Tam əvvəlki vəziyyətinə. Üz başlayır düşməyə. Ən azından bizim temporal hissəmizdə əzələ qatıq olmadığı üçün üz yenidən köhnə vəziyyətinə gəlir. Yəni bayaq dediyimiz gravitasyon toz.
Yəni üzümüz əvvəlki o əməliyyatın ilk nəticəsində qalmır. Bu gün ona görə də həmin cərrahlar, estetik həkimlər bacardıqları qədər dartırlar. Bəli, məcburdur. Çünki 1 il, 2 ildən sonra pasiyentinin üzü düşməyə başlayanda pasiyent onun üzərinə gəlir ki, mənim üzüm niyə düşür? Axı bizdə müəyyən bir qrup insan var, düşünür ki, bir şey etdimsə bu mütləq ömürlük olmalıdır. Amma çox təəssüf ki, insan orqanizmasında ömürlük deyilən bir şey yoxdur. Bizim yaşımız keçdikcə, zaman keçdikcə istər-istəməz bədən geri dönüş eləməlidir. Bəlkə də səbəb bu gün odur, həmin estetik cərrahlar. Siz onlara hardasa haqq verirsiniz burada? Haqq verirəm, çünki əziyyət çəkir, işini görürsə, işinin mütəxəssisidirsə, bu gün bəlkə də mən daha çox belə deyə pasiyentlərlə işləyirəm deyə onların çətinliyini başa düşürəm. Çünki gələn insan istəyir ki, bir prosedurdan çox gözəl olsun. Və biz ona baş sala bilmirik ki, mənim sehirli çubuğum təəssüf ki, yoxdur ki, vurum və sən çox gözəl olmuş olasan. Yəni bu mütəmadi olacaq bir prosedurdur. Mən bu gün gəldim, 3 prosedur etdim, mən 10 il gözəl qalacağam deyə bir şey yoxdur bugünkü gün. Təbii ki, məsələ xanımlar var ki, deyir ki, mən müəyyən məbləğ ödəyirəm. Ona görə elə görünüm ki, hamı kənarda başa düşsün ki, mənim dolğum var, mənim botoksum var, mən kosmetoloq da olmuşam. Var elə? Var idi. Mən deyim ki, yox. İllər keçdikcə yenə deyirəm, maariflənirik. Ən çox da bu iş sözsüz ki, kosmetoloqların üzərinə düşür. Biz pasiyentləri maarifləndirməliyik. Biz gələn pasiyentə deməməliyik ki, məsələn, gələn bugün 99% xanımlar İçəri girib oturan kimi sual verəndə ki, məsələn, nə istəyirsən? Mən onu ümumiyyətlə hər pasiyentimdən soruşuram. Özündə necə görmək istəyirsən? Özünü görmək istədiyini de, mən ona uyğun sənə prosedur biləcəm. Hamı lifting istəyir. Hamı istəyir ki, üzüm dartılmış olsun, qaşlarım arada deyirəm 2-ci mərtəbədə olsun, yəni çox göydə qalxsın falan filan. Və bu kosmetoloqun artıq öhdəsinə düşür ki, bunu 10 qram, 12 qram dolğu ilə deyil, bunu sağlam yolla həll eləmək lazım. Yeri gəlmişkən dolğu ilə qaş qaldırmaq olur? Dolğu ilə qaş qaldırmaq da olur. Belə deyim də sizə, altı boş dəriyə nə vursaq, o altı dolursa, o dartılır. Məsləhətdir dolğu ilə qaş qaldırmaq? Yox. Deyil. Əlbəttə çünki deyil. qaş üzərinə bilirəm ki, yeni üsul var. Səhv etmirəmsə, ora filler tətbiq olunur. İndi deyilən ceyran göz, belə deyək də, o prosedurdur. Yəni və qaş altına da hətta. Bəli, o hər adama uyğun deyil. Hansı gözlərə uyğundur? Hansı qaş? Gözlərə, yəni daha çox dərində olan gözləri önə çıxartmaq üçündür. Amma məsələn, öz üzərimdən deyim, yəni mənim kimi göz qapaqları ətli olan insanlar üçün o ümumiyyətlə uyğun deyil. Çünki lap çox bəli, ağrılıq verəcək. Ümumiyyətlə dolğu ilə belə deyək, dolğu ilə asimetriyanı götürmək lazımdır. Dolğu ilə hədsiz dərəcədə çöküntüləri götürmək lazımdır. Məsələn, çənə ovalını yüngül bərpa etmək olar, yanağı yüngül bərpa etmək olar. Amma hər şeydə dolğu istifadə etmək olmaz. Bunun biraz günahını mən pasiyentlərdə də görürəm. Ona görə ki, müalicə etmək istəmirlər. Məsələn, gəlir, sən ona bildirirsən ki, sən 2-3 seans bu proseduru almalısan və bu prosedurlar arasında 10 gün gözləməlisən. O istəyir ki, yox, mən bu kabinetdən çıxanda, xaricə səfər edəndə yadına düşür ki, bir neçə gün mən bu kabinetdən gözəl çıxmalıyam. Avtomatikdə o artıq məcbur olur ona filler, yəni dolğu vurur ki, o kabinetdən çıxanda üzü liftingli formada çıxsın. Amma elə olmamalıdır. Aytaç xanım, istərdim ki, sizinlə kök hüceyrədən danışaq, eyni zamanda NAT prosedurundan. Son zamanlar bilirəm ki, çox dəbdədir və xanımlar üst tuturlar kosmetoloqa, deyirlər ki, bu proseduru mənə et. Bəli. Kimə məsləhət görürsünüz və kimə tətbiq edirsiniz? Belə deyim, 2025-ci ilin ən səs salan prosedurlarından biri NAT-dır. NAT əslində belə başlasam, izah edeyim daha doğrusu, hüceyrə səviyyəsində cavanlaşma. Bunu mən pasiyentlərə də başa salıram ki, biz NAT-ı vurduq. NAT-dan mən gözəlləşəcəm deyil. Amma NAT-dan hüceyrələrimiz cavan qalacaq. Hüceyrə cavan qalanda insan istər-istəməz daha da gözəl görünür axı. Qocalmırıq. Yəni qocalığın qarşısını alır sanki.
hüceyrənin qocalmağının qarşısını alır. Yəni hüceyrədə enerji mənbəyi yaradır. Hüceyrə daim qidalanır, enerjilidir və qocalmır. Gəlin o zaman bir qədər də egzosomlardan danışaq. NAD, egzosom bunların fərqi nədən ibarətdir? Egzosomlar bizim öz hüceyrələrimizdən yeni hüceyrələr yaradır. Bizim öz hüceyrəmizdə milyonlarla yeni hüceyrələr əmələ gəlir və bizim hüceyrəmiz hansı xəstəliklərin daşıyıcısıdırsa, yaranan hüceyrələr də onun daşıyıcısı olur. Buna görə egzosom tətbiq edən pasientlər mütləq olaraq, yəni özləri bilməlidirlər ki, sağlamdırlar. Burada endokrinoloji xəstəliklər olmamalıdır. Uzaq olsun, onkoloji bir göstəricilər olmamalıdır. Yəni orqanizm sağlam hüceyrələrə malik olmalıdır. NAD-da isə bizim hüceyrələrimiz sadəcə qocalmır. Yeni hüceyrə əmələ gəlmir. Amma olan hüceyrələrimiz isə qocalmanın qarşısını alır. Yəni daim onlar enerji mənbəyindədir, daim onlar qidalanmadadırlar. Yəni fərq bundan ibarətdir. Hər ikisi hüceyrə səviyyəsində prosedurdur. Lakin egzosom yeni hüceyrə əmələ gətirdiyinə görə sözsüz ki, çox gözəl nəticələr verir. Daha çox cavanlaşma, çünki hüceyrələrimiz çoxalır, qidalanmamız yüksəlir. Dəridə bu özünü çox gözəl tərəflərdən göstərir. Amma NAD isə daha çox belə deyim, sağlamlıq tərəfindən. Aydındır. Egzosomları hər hansı bir xəstəliyi olan, endokrin xəstəliyi olan və ehtimal var ki, o insanda onkoloji xəstəlik olma ehtimalı var, o zaman tətbiq etməməlidir. Olmaz. Və bu prosedurlardan qabaq mütləq şəkildə müayinə olmalıdır insan. Mütləq formada. Mütləq formada. Bəli. Eyni zamanda mən kök hüceyrə haqqında bunu eşitmişəm. Çünki insanın hüceyrələri hər gün bir neçə insan hüceyrəsi. Egzosom elə kök hüceyrədir. Doğrudan. Biz hər zaman eşidirdik. Bizdə arada belə də olur. Yəqin ki, biz bu hissəni kəsəcək. Bizim gülmə səbəbimizi də bilməyəcəksiniz. Bəlkə deyək, niyə gülür? Deyək, egzosom, kök hüceyrə eyni bir şeymiş. Bəli, eyni prosedurdur. Mən bunu bilmirdim. Mən düşünürdüm kök hüceyrə başqa bir şeydir, egzosom başqa bir şeydir. Süni yolla, kimyəvi yolla egzosomları əldə etmək mümkündür. Bəli, bugün və kök hüceyrəni isə insanın öz kök hüceyrəsindən əldə edib tətbiq edirlər. Bəli. Gəlin bir qədər açıqlamasını verək. Çünki məni kimi bilməyən xanımlar da yəqin çoxdur. Belə istədiyim də, bugün artıq preparatların yəni istehsal olunduğu zavodlarda, istir Koreyada olsun, istir İtaliyada olsun, fərqi yoxdur. Yəni hər şirkətin, hər firmanın öz brendin belə deyək, öz istehsal olunduğu zavodlar var. Orada artıq egzosomlar istehsal olunur. Və bugün hər birimizin əlində o preparatlarımız var. Yəni hazır egzosomlardır. Bunların əksəriyyəti bitki mənşəlidir. Çünki daha bədənə az ziyan versin deyə bitki mənşəli egzosomlardır. Və siz dediyiniz kök hüceyrə bəli var prosedur ki, insanın özündən götürülür. Bu əsasən qulağın arxa hissəsindən 2-3 sm uzunluğunda bir yerdən kəsilir və həmin belə deyək oblastda olan, nahiyədə olan hüceyrələrdən yeni hüceyrələr əmələ gəlir və kök hüceyrə möhtəviyyatı o sadəcə laborator şəraitdə yəni düzələn bir yəni mayedir və o yenidən tətbiq olunur, yəni pasientin üzünə. Amma indi bugünkü gün həmin o siz dediyinizdə deyil, yəni təbii üsulla deyil, daha çox yəni artıq bitki mənşəli egzosomlardan daha çox istifadə olunur. Amma gəlin onu da qəbul edək ki, şəhərimizdə kök hüceyrə adı ilə bəzi prosedurlar tətbiq olunur. Adı kök hüceyrədir, özü kök hüceyrə deyil. Şəhərdə çox prosedur olunur ki, adı başqadır, özü başqadır. Hansıdır misal üçün? Belə deyim, bu tək gəlin maarifləndirək xanımlarımızı. Hə, bu tək egzosoma aid bir şey, kök hüceyrə aid bir şey deyil. Bu günlər başlanır bədən dolğusundan tutmuş, istənilən preparata qədər. Birincisi pasiyentlər gəlib oturursa, kosmetoloqun ilkin olaraq borcudur ki, yəni bunu pasiyent bilməlidir. Onun hüququdur ki, tələb eləsin ki, mənə vurduğum preparata mən baxmaq istəyirəm. Əgər bu dolğudursa, fillerdirsə, bu pasiyentin önündə açılmalıdır. Hardasa arxada deyil. Elə də olur. Gizli açırlar. Hə, öndə açılmalıdır. Sizin qarşınızda bu açılmalıdır. Siz görməlisiniz ki, bu 1 qramlıq şpritsdir, bu 10 qramlıq şprits deyil.
və istənilən digər biorevitalizantlar olsun, mezopreparatlar olsun, yəni belə deyim də sizə, botoksdan tutmuş, istənilən kollagen, mezo fərq etmir. Hamısını sizin görmək kimi bir haqqınız, hüququnuz var. Siz bilməlisiniz ki, sizin üzünüzə nə vurulur, üzünü görməlisiniz, onun istehsalçı ölçüsünü də bilə bilərsiniz, soruşa bilərsiniz, məlumat ala bilərsiniz. Yəni bu gün belə deyək, kosmetologiya bazarında hədsiz çox preparatlar, məhsullar var. Yəni bu işi tam olaraq öyrənməyən, bilməyən, tibbi savadı olmayan gəlin qəbul edək ki, kosmetoloqlarımız az deyil. Ümumiyyətlə savadı olmayan kosmetoloqlarımız çoxdur. Hələ mən tibbi savadı deyə bilmərəm. Ümumiyyətlə savadı olmayan. Sosial şəbəkəni açan kimi, əgər bir kosmetoloqun səhifəsinə baxırsansa, bilirsiniz özünüz və Instagram alqoritm olaraq yenə də səni yeni kosmetoloqlar məsləhət görür və baxırsan, istər-istəməz maraqlı gəlir, bu kimdir, bu nə prosedurdur və ən əsası bilirsiniz nə maraqlıdır. Prosedurdan sonra bir şəkil qoyulur, prosedurdan əvvəl də şəkil qoyulur. Sanki bizi aldadırlar. Prosedurdan sonra qoyulan şəkillər filtr, əməlli başlı şəklin üzərində işləyiblər və bizə deyirlər ki, bu yarım saat ərzində ərsəyə gələn bir nəticədir. Sanki qarşı tərəf uşaqdır, sanki qarşı tərəf dünyadan anlayışı yoxdur. Amma o da var ki, elə insanlar var, inanır. Belə deyək də, bugün sosial şəbəkə bizim həm dostumuz, həm düşmənimizdir. Dostumuzdur, bəli, lazımını tapırıq. Bəs düşmən? Düşmənimiz də elə bu yöndə. Yəni bugün bizə göstərilənlərin hamısı realdırmı? Deyil. Və müəyyən insanlar var ki, yəni o reklamlarla gedirlər. Eləsi olur, fəsad yaşayır, eləsi olur, yaşamır. Fəsadlar yaşayan insanlar çox sevindirici haldır ki, artıq məhkəmələri üst tuturlar, haqlarını tələb eləyirlər. O da sevindirici haldır. Mən amma belə düşünmürəm bugün. Əslində bugün hər hansı bir kosmetoloqun elədiyi bir fəsad bugün bizim hamımızda özünü bir üzə verir. Baxır hansı fəsad, baxır faiz etibarilə neçə insan. Belə deyək, bax siz bayaq gördünüz botoksdan necə qorxursuz. Bəli. Məsələn, bu gün tək siz deyilsiniz. Sizin kimi botoksdan qorxan çox xanımlar var. Və bu gün o birbaşa bizə özünü göstərir. Qorxmaq məsələsi deyil, sanki sevmirsiniz baxır. Çünki sizə fəsadları olacaq. O reklam olunub. Onu sizə səhv göstəriblər, səhv nümayiş olunub sizə. Aydındır. Bu gün ona görə o şeylərin həmin bir kosmetoloqun elədiyi fəsadı əslində hamımız yaşayırıq. Əlbəttə. Yəni bu bir kosmetoloqun deyil, əslində onun elədiyi səhv, onun birinin, üçünün, beşinin, onunun fərqi yoxdur da. Yəni o bizə birbaşa təsir edir əlbəttə ki. Və şəhərdə çox tanınan kosmetoloqlar var, hansı ki, yəni bu el arasında gəzən sözlərdir, bəlkə də şayələrdir, bəlkə həqiqətdir, bunu tam deyə bilmərəm. İstifadə etdikləri preparatlar bir siz dediyiniz kimi bir preparatı maliyyə məbləğini alırlar. Bəli, maddi baxımdan öz büdcələrini doldururlar. Yalnız qarşı tərəfə zərər vururlar. Həm bu xarici görünüşlərində fəsadlar olur, həm də əlbəttə ki, cibinə ziyan olur. Ona görə bunların aradan qaldırılması yolları olmalıdır. Sosial şəbəkədə onlar özlərini elə təqdim edirlər ki, və komment məsələsində istəyirəm toxunum. Onların deyirlər ki, öz tanışlarıdır, saxta profilləridir. Onları tərifləyən insanların əksəriyyəti elə özləridir. Yəni bilirsiniz ki, mən sosial şəbəkədə elə də bir aktiv deyiləm. Çox siyasətçisiz, Aytaç. Amma nəyə gəlirəm sözümü? Yəni sosial şəbəkələrdən kommentlər falan filanlar deyə bilmərəm. Yəni çoxsunu ümumiyyətlə belə düzünü deyim də. Yox, başqa bir şey gəlir. Ümumiyyətlə özüm bir izləyici olaraq deyə bilərəm ki, Azərbaycan kosmetoloqlarından çox az nəfər, əksəriyyətən xarici kosmetoloqları izləyirəm. Çünki onlar maarifləndiricidir. Rəqib kimi görmürsünüz onları. Söhbət rəqiblikdən getmir. Maariflənmə onlardan. Bəli. Mən bugün sadəcə əvvəl sonra şəklini kimdəsə görüm, o heç kimi təəccübləndirmir. Bayaq dediyiniz kimi, o elə bir şeydir ki, onu proqramla da düzəltmək olur. Yəni bu nəyinsə göstəricisi deyil. Bugün maariflənmək lazımdır.
Bu gün pasiyentə fərdi yanaşma lazımdır. Dürüst olaraq, vicdanlı olaraq preparatlara qarşı yanaşmaq lazımdır. Olsun baha, amma düz olsun. Yəni kimisə aldatmaq yolu ilə etmək lazım deyil. Bunu isə ən çox nədə görmək olar? Əgər bir pasiyent eyni kosmetoloqun yanına bir neçə dəfə üz tutursa, deməli o həqiqətən də düzgün kosmetoloqdur ki, onun gözləntisini doğruldub. Bəli. Yox, bu gün bir dəfə gəldim, mən çəkdim, paylaşdım. Mənim səhifəmdə milyonlarla şəkil var, amma onların heç biri mənə geri dönüş etməyib. Deməli artıq burada hardasa bir aldatma məqamı olubdur. Hiss olunur. Aldatma məqamı da ki, maddiyyat önəmlidir, amma hər şey deyil. Əlbəttə. Yəni bu xüsusilə aiddir bu gün insanlarla, vətəndaşlarla işləyən adamlara. Bu gün vətəndaşlarla işləyənlər daha həssasdır. Yəni biz onun istədiyini bilirik, onun istədiyini ona verməliyik. Çünki o istəklə bizə doğru gəlib. Yox, sən onun istədiyini verə bilmirsənsə, sən ancaq öz maddiyyatını düşünürsənsə, artıq bu iş səninki deyil. Aytacan, bəs yanınıza bəylər gəlir? Yox, mən bəyləri ümumiyyətlə qəbul etmirəm. Qəbul etmirsiniz. Bəs bəylər ümumiyyətlə bu prosedurları edirlərmi? Yəqin edirlər, o yerinə mən. Əslində qalsa bu sualın cavabını bilirəm. Amma yenə sizə sual verirəm. Əslində qalsa belə bir hadisə ilə rastlaşdım. Hadisə demirəm, mənə bir məlumat verdilər. Mənim sinif yoldaşım botoks edir, bəy. İdmançı, yetəri qədər öz sahəsində tanınan bir insan. Gözəl. Botoks edir, filler edir və övladları var, ailəsi var. Yəni özü xarici görünüşünü belə qorumaq istəyir. Mən inanmaq istəmədim. Mən bəyləri botoksla təsəvvür etmək istəmirəm. Yox demək istəyirəm. Əlbəttə ki, qulluq vasitələri var, kremləri var. Onlardan istifadə etsinlər. Botoks etməsinlər. Mən sizlə razıyam, amma hamı bizlə eyni düşüncədə deyil. Necə görünür? Siz bir həkim kimi baxmayın. Bir xanım kimi baxın və düşünün. Botoks edən bəy. Bəlkə bizim qəbul etdiyimiz kişi düşüncəsinə o kişi prototipini biz başqa cür görürük. Ola bəli. Fərq ondadır. Hər insanın bir görmək istədiyi Gəlin rejissorumuzdan soruşaq. Botoksa necə baxırsınız? Bəylər botoks etsin. Düşünür. Demək etmə ehtimalı var gələcəkdə. Baxır ehtiyacı varmı ya yoxmu? Ehtiyacı olsa kişilər botoks etsin. Görünüş cəhətdən demirəm bu arada. Necə? Sağlamlıq baxımı. Qırışları açmaq mənasında. Sadəcə görünüş üçün məncə yox. Hə, sadəcə görünüş üçün danışırıq. Yenə də şübhə ilə danışdı. Belə başa düşürəm bir 10-15 Çox cavan nəsil yəqin ki, bilmədi söhbət nədən gedir. Subyektiv yox, obyektiv. Subyektivə qalsa qətiyyən qarşı. Qətiyyən qarşısınız. Bəs xanımlar? Xanımlar da görünüşdə ehtiyac varsa bəli, sadəcə elə-belə yox. Yox, xanım gözəl olmalıdır da. Elə bəylər var ki, elə bəylərimiz var ki, deyir, mən təbii gözəlliyi sevirəm, amma özünə qulluq edən, xarici görünüşündə hər şeyə fikir verən, botoksunu vaxtında edən xanımlara, dodaqda dolğuları çox olan xanımlara diqqət edirlər. Yəni diqqət mərkəzində olurlar. Hiss etmisiniz onu? Yəni mən belə deyərdim ki, sözdə hamı təbiiliyin tərəfdarıdır. Təbiilik nədir ümumiyyətlə? Yəni üzündə heç bir dolğu olmasın, botoksu olmasın, bəli. Yəni necə var, elə olsun. Sadəcə dursun üzünə bir nəmləndirici krem vursun, bu olur onların düşüncəsinə təbii gözəllik. Amma inandırım sizə ki, hamı istəyir ki, yanındakı gözəl görünsün. Təbii ki. Xüsusilə də bu qadına aiddir. Qadın da özünü gözəl görəndə daha özgüvənli olur, daha xoşbəxt olur. Qadın da xoşbəxtsə sözsüz ki, yanındakı kişi də xoşbəxtdir. Ona görə bunlar biraz düzgün düşüncələr deyil. Hər şey qədərində olmalıdır, bəli, razıyam. Özünə yaraşan. Ümumiyyətlə hər şey qədərində çox gözəl dediniz, gözəl vurğuladınız. Hər şey qədərində olmalıdır. Əgər bir xanımın dodağı çox nazikdirsə, bəli, müdaxilə mütləq olunmalıdır. Mütləq. Çünki istər-istəməz belə deyək, 90% ehtimalda aynaya baxan zaman o xanım özünü bəyənməyəcək. Düzdür.
Əgər o xanımda misal üçün yanaqlarında heç bir Həcmi yoxdursa. həcm yoxdursa, cüzi bir dolğu edə bilər. Yalnız bilmirəm nə dərəcədə mən burada həkim, kosmetoloq kimi çıxış edə bilərəm. Fikirlər müxtəlifdir. İndi deyirlər sanki bütün dolğular yox demək lazımdır. Təbii yolla dolğunu əvəz edən preparatlar var. Yoxdur. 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 Yanlışdır, Dolğunu mifdir. əvəz edən preparat yoxdur. Mən sizə öncə də o ilkin danışanda dedim ki, müəyyən boşluqları, asimetriyəni götürmək üçün dolğu idealdır. Düzgün yerə, düzgün qədərində. Nazik dodaqdır. Xanımdır, hamımız istəyirik ki, daha həcmli olsun, daha gözəl görünsün. Yəni bunun hissəsində biraz makiyajı var və əksinə makiyajsız vaxtı var. Yəni amma yenə deyirəm, öz fərdi. Hamıya eyni dodaq etmək olmaz. Mənim rəfiqəm gedib belə dodaq eləyib, mən də ondan istəyirəm. Anatomik olaraq dodaq quruluşu hər kəsdə eyni deyil axı. Əlbəttə ki, axı bunu başa düşmək lazımdır. Mənim rəfiqəm bunu edib, mən də ondan istəyirəm. Düşüncəsi yoxdur, olmamalıdır. İnsan qadın düşünməlidir ki, mənə yaraşan. Həkim kosmetoloq özü başa salmalıdır xəstəsinə. Yanına gələn pasiyentə. Hər zaman xəstə deyirəm, çünki sizin yanınıza gələn xanımlar xəstə deyirlər. Və xəstəlikdən söz düşmüşkən bir sözdən digərinə keçirəm. Xəstə olan zaman, misal üçün zökəm olanda, öskürək olanda siz prosedurlar edirsiniz? Yox, ehtiyac yoxdur axı ona. Çünki insanın həmin an immuniteti aşağı düşmüş olur. Və avtomatik olaraq pasiyent həmin müddətdə vitamin kompleksi də qəbul edir, antibiotik də qəbul edir və yaxud da ki, digər dərmanlar. Yəni onlarla birgə prosedurun olmağı nə qədər vacibdir ki bizim üçün. Yəni bunu biraz gecikdirmək olar. Əlbəttə ki, əsas sağlamlıqdır. Və bayaq da qeyd etdim, yarıda qaldım. Həkimin yanına gələndə ilk növbədə həkimlə məsləhətləşmək lazımdır. Demək lazım deyil ki, mən bu prosedurları etmək istəyirəm. Misal üçün, yanağıma 3 qram dolğu. Yəni sizə gəlib belə fikir irəli sürsələr, tələb etsələr, nə edirsiniz? Çox olur. Hədsiz dərəcədə. Bugün yəni bu problem hədsiz aktualdır. Mən istəyirəm, gəlir, oturur. Mən istəyirəm 5 qram dolğu. Niyə? Yanağım olsun, çənəm olsun, falan olsun, filan olsun. Okey, axı qarşımdakı cavan bir qızdır. Biz bugün elədiyimizin 45-50 yaşında fəsadını görəcəyik. Cavabını görəcəyik. Bəli. Bugün biz elə eləməliyik ki, yəni söz o cavan nəslə ən çoxdur da, elə bir prosedurlar eləməlidir ki, 45-50 yaşında estetik cərraha qaçmasınlar. Yəni bugün o 5 qramı, 10 qramı belə mən vurdum. İlk 2 il, 3 il əla, bəs sonra nə olacaq? Sonranı düşünmək lazımdır. Mütləq olaraq. Lazımı qədər tərəfdarıyam, əlbəttə ki. Gözəllik mənim işimdir. Öz o işimi sevə-sevə görürəm. Yəni mütləqdir. Ehtiyac varsa lazımı qədərinə. Onu edib insanın o kiçicik qadının qüsuru olmur da, o kiçicik çatışmamazlıqları aradan qaldırmaq lazımdır. Amma artığı ilə o belə deyim, süni görüntü, o hardasa bir vulqar görüntü, onu yaratmamalıyıq. O əksinə insanların düşüncəsində kosmetoloqa qarşı və yaxud da kosmetoloji prosedurlara qarşı bir fobiya yaradır ətrafda. Çünki insanlar eyni dodaqları, eyni yanaqları, artıq eyni çənə ovalını görmək istəmirlər. Bəli. Və bunu görən kimi də artıq hamı başa düşür ki, bu sünidir. Sünilik demişkən, bilirəm ki, fillerləri aradan qaldırmaq üçün müəyyən preparatlar var. Bəli. O preparatları tətbiq edən zaman insanın öz əzələsi də sanki kiçilir, azalır deyirlər. Nəsə problem yaranır. Yox, lidazal, gialuronazalar da sırf gialuronu əritmək üçündür. Yəni öz əzələsinə heç bir ziyan olmur. Yox. Həmin yerdə, həmin nahiyədə əllə yəni hiss olunur. Yəni onu əllə baxırıq da ki, harda lazım olmayan uğursuz dolğu varsa, yəni həmin yerdə tutub onu vururuq düz dolğunun içinə və dolğu bir müddət ərzində əriyir gedir. Amma Aytaç xanım, bir şey də sizə deyim, əgər tətbiq olunursa, həmin dolğu əriyirsə, o zaman dəri istər-istəməz boşalır. Əlbəttə ki, dərinin altı boşalır. Görünüş baxımından heç də gözəl görünmür.
əgər o dolğu əksinə çox pis görünürsə, bu əksər vaxtlar dodaqlarda olur. Yəni Və çənədə üz avalını bərpa etmək üz avalında o qədər çox dolğunun uğursuzluğu, asimetriya da görsənə bilir sadəcə. O da o dərəcədə deyil. Əksər problem yaşanır dodaq dolğuları ilə. Çünki bir prosedur içində 2 qram dodaq dolğusu vurduran pasiyent sözsüz ki, onu sonradan əridəcək. Və bu zaman birdən-birə, yəni gəlir o dodaqlardan əriyir, əriyəndən sonra istər-istəməz altdakı həcm gedib, dodaq daha dəri dartıldığına görə boşluq yaranır. Yığıla bilmir belə deyək. Yığıla bilmir. Üzdə olsa sözsüz ki, kollagenlə onu müddət etmək olur. Dodaqla olmur. Sadəcə dodaqla 14 gün sonra, yəni əgər gialurondazı istifadə olunubsa, yalnız 10-14 gündən sonra çalışdığımız qədər az miqdarla, sadəcə səliqəli bir görüntü əmələ gətirmək olar. Çünki bir məsələ də budur ki, biz nə qədər də desək ki, əritmək, biz onu görmürük. O içəridə olduğuna görə, dəri altında olduğuna görə. Yəni biz nə qədər əritsək də o tam simmetrik ərimir. Ona görə mütləq ki, o əritmə prosedurunun üzərindən kiçicik toxunuşlar eləyib həmin simmetriyanı qorumaq lazımdır. Çox sağ olun. Siz sağ olun. Çox sağ olun. Xanımlarımızı burada maarifləndirdik. Cəm halda deyirəm. Çünki mən də fikirlərimi bildirdim. Hətta bizim rejissorumuz da öz fikrini bildirdi. Eyni zamanda ona da çox sağ ol deyirik. Belə başa düşdük ki, bəylər də botoksdan istifadə edə bilər. Çünki səliqəli olsun da. Elə bir şeydir mən. Məsələn, bir nümunə verin. Tutaq ki, Buyurun. qəza keçirib, sifəti bura tam batıb, bura şişib. O botoks deyildi. O deyil. Yox, o deyil. Qaşların qaldırılması, qırışların açılması. O qətiyyən. Yox, fikrini dəyişdi. Botoks nə olduğunu bilmirmiş. Bəylər həqiqətən bilmir. Doğuya da botoks deyirlər. Bilirsiniz onu? Bəylər deyə deməzdim. Müəyyən insanların əksəriyyəti Bilmirlər, hər şey dolğu fərqini. kimi görür. Mən əksinə botoks kimi görür deyə düşünürəm. Yox, hər şey dolğu kimi görür. Dolğu Məsələn, kimi deyirsən ki, gedir filan, məsələn, çox vaxt xanımlar gəlir yanıma, deyir ki, yoldaşıma dedim ki, filan prosedura gedirəm, mənə deyir ki, gedib özünü şişirtmə. Yəni hamısı o dolğu kimi, hamısının gözündə bir şişirtmə fobiyası, bir qorxu var da ki, gedəcək bu gələndə içəri şişmiş formada gələcək ona görə. Qorxmaq lazım deyil. Düzgün ünvana müraciət etmək lazımdır. Təbii gözəlliyi qorumaq üçün vaxtında müraciət etmək lazımdır. Və 25 yaşdan sonra yavaş-yavaş prosedurlara bəlkə də başlamaq olar. 30 yaşdan sonra isə məsləhətdir. Amma kremlər, üz qulluğu, ev şəraitində, maskalar, onlar mütləq olmalıdır. Mütləq. Amma bəzi xanımlar var ki, düşünür mən kosmetoloqa mütəmadi gedirəmsə, ev qulluğu olmasa da olar. Gəlin bir qədər buna açıqlama verək, güya biz sağollaşırdıq, amma sağollaşa bilmirik. Mən özüm kosmetoloq ola-ola evdə ev qulluğu edirəm. Edirsiniz. Mütləq. Yəni hər bir proseduru gücləndirmək lazımdır. Çox sağ olun. Bizim vaxtımız Siz sağ olun. bitir. Yenidən görüşərik. İnşallah. Sağ olun. Çox sağ olun.